Masının 20 liraya hasıl olmuş beynalxalq boks turniri start götürmüştür. İcaze verin bütün idmançılara bu yarışta təbrik edir və döyüşdə alqışlarınızla uğurlar arzuluyuruq. Onu da nəzərinizə çatdırıram ki, bu yarış bir neçə gün Olimpiya kompleksində davam edəcək. Sabahki yarış saat 15:00-da başlayacaqdır. Bütün idman sevərləri, bütün boks sevərləri yarışa baxmağa dəvət edirik.